Ukrayna Prezidenti Volodymyr Zelenski əcnəblərin və vətəndaşlığı olmayan şəxslərin Milli Qvardiyada xidmət göstərməyə icazə verilməsi haqqında fərman imzalayıb. Əcnəblər orduda müqavilə əsasında həm sıravi, həm də serjant və starşina vəzifələrində xidmət edə bilərlər. Hərbi xidmət keçməkdən ötürü onlar yaşadıkları yer üzrə ərazi komplektləşdirmə və sosial dəstək mərkəzinə, yaxud bilavasitə müqavilə üzrə hərbi xidmət keçmək istədikləri hərbi hissəyə müraciət etməlidirlər. Moskva ile sülh danışıqlarına başlamağın zəruri barədə Kiyev özü qərar verməlidir. Bunu Amerika Birleşmiş Ştatlarının BMT'deki daimi nümayəndəsi Linda Thomas Greenfield deyib. Diplomat qeyd edib ki, Washington bu məsələdə öz mövqeyini açıq şəkildə ortaya qoyub. Söhbət Amerika rəhbərliyinin onun köməyə ehtiyacı olduğu müddətdə Ukraynanın tərəfində olmaq niyyətindən gedir. ABŞ nümayəndəsi bildirib ki, danışıqları başlamazdan əvvəl Rusiya Federasiyası öz qoşunlarını Ukraynadan çıxarmalıdır.